Leyla, mən bu proqramı aldım, işlədim, performans həyəcanımda getdim, amma bu performans həyəcanım qayıda bilərmi? Bax, burada vəziyyəti sənə çox detallı və sadə izah eləmək istəyirəm. İki variant mümkündür. Birincisi, biz onsuz da imtahan həyəcanı və yaxud da performans həyəcanı proqramında psixodinamik əsaslı olduğu üçün çox dərindən işləyirik. Məsələn, sən onsuz da bacarmayacağına inanırsansa və bu səbəblə sənin performans həyəcanın varsa və biz o bacarmamaq üzərinə işləyiriksə, əlbəttə ki, sənin performans həyəcanında gözlə görülür dərəcədə hiss eləyə biləcəyin şəkildə bir dəyişim olur. Bu çox realdır. Amma performans həyəcanın getməyinə rəğmən, nə vaxtsa yenidən başqa məsələ olsun, eyni məsələ olsun, performans həyəcanı ola bilərmi? %100. Niyə? Çünki sən insansan və insan psixologiyası bir yarası var. Tutaq ki, bu görülmək yarasıdır da əslində performans həyəcanının kökü. Və mən bu yara ilə işlədim və bundan sonra heç vaxt tətiklənməyəcəm. İnsan psixologiyası belə bir şey deyil. Necə ki, insan fiziologiyası. Həyatında cəmi bir dəfə soyuq dəyməsi olub bitirmir prosesi, düzdür? Sən indiyə qədər gör nə qədər soyuq dəymə yaşamısan, bəlkə qrip olmusan, bəlkə hansısa xəstəliklər davamlı şəkildə keçirmisən. Bu fiziologiyadır. İmmunitetin varmı? Yaranıb mı? Yaranıb. Amma bu sənin soyuq dəymə keçirməyinin önünə keçə bilirmi? Yox. Daha yüngül keçirirsənmi? Bəli. Necə baş edəcəyini daha yaxşı bilirsənmi? Bəli. Buna görə indi soyuq dəymə olduğu zaman, yəni bu soyuq dəymə daha tez keçə bilirmi? Bəli, çünki bilirsən onunla necə baş edəcəyini, bilirsən nə etmək lazım olduğunu və eləyirsən. Eyni ilə performans həyəcanı da qayıda bilərmi? Bəli. Amma sən onun üzərində artıq işləmisən, qayıdırsa deməli işləmədiyimiz yerlər var, tətiklənmə davam eləyir və yaxud da işləmisən, amma bu səfər fərqli bir duyğu üzə çıxır. Tutaq ki, sən əvvəl işləyirdin və görülmək yarasında daha çox qəzəb duyğusu öndə idisə, bu səfər daha çox, məsələn, yas duyğusu ön planda olur. Yəni bu şəkildə etap-etap, insan psixologiyası mən həmişə deyirəm, kələmə oxşuyur, soğan oxşuyur, qat-qatdır. Yəni əlbəttə ki, sən performans həyəcanını hiss edə bilərsən, amma onunla necə baş edəcəyinə dair bilgilərin var, praktikan var, istifadə edəcəksən. Artıq əvvəlki soyuq dəymələrində olduğu kimi bir həftə yatmağına ehtiyac yoxdur. Artıq buna ehtiyac duymayacaqsan, daha yaxşı baş edirsən çünki. Və özünlə real olmağını istəyirəm. Sən insansan və bizim fiziologiyamızda, psixologiyamızda mükəmməl bir sistem deyil. O mənada ki, biz real olaraq nələrəsə məruz qalırıq, psixologiyamızda bir yaramızdan işləyirik, fərqli qatlar üzə çıxır və o qatlarla işləyirik, daha yaxşı baş eləyirik. Terapiyada belə bir mövzu varsa, təbii ki, o mövzudan işləyirik, amma elədiyimiz şey o mövzunun ətrafında bir həyat qura bilməkdir. Çünki sən artıq o mövzunu daha yaxşı daşıya biləcək hala gəlirsən. Eyni ilə də imtahan həyəcanı proqramında aşağı-yuxarı bu sistemdə performans həyəcanını yox eləmirik, onu anlamağına, onunla münasibət qurmağına və ən əsası bu həyəcan olduğu zaman ki, iç dünyanda bu varsa, onu daha yaxşı tutmağa, daşımağa bir yer açmaq iç dünyanda. İmtahan və yaxud da performans həyəcanı proqramı da məhz bunu eləyir.